Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Günəşdəki partlayışlar maqnit qasırğalarına səbəb olur ki, bu da öz növbəsində meteo həssas insanların rifahına və əhval ruhiyyəsinə mənfi təsir göstərir. Sfera az bildirir ki, sentyabrda maqnit qasırğalarından bir neçəsi gözlənilir. 5 sentyabr. Maqnit qasırğası orta gücdə olacaq və saat 13:00-dan başlayaraq cəmi bir neçə saat davam edəcək. Bu saatlar meteo həssas insanlar üçün çətin keçəcək.